ayına 1967'de titirip buna göre de buranın adı Habibov 67 sayılır. Yani Harden yazsanız, dünyanın arasından da bu ünvanı yazsanız videonun altında göstereceğim neyse yazılır. Bu binanın görünüşünü çıkacak. Burada turistler, yani Montreal'a gelen turistler için tur təşkil olunur. Haftada bir dəfə turistler bu binaya gəlib içindən arxitekturasına baxa bilirlər və kənarından görünüşünə baxa bilirlər. Mən də çalışdığım qədər videosunu çəkəcəm necə görsənir və burada bir nəfərdən soruşdum, dedi tenis kortun ətrafından, yəni arxada serving edirlər, o tərəfdən də çox gözəl bir görünüşü var. O tərəfi də çalışıb çəkəcəm və sizə göstərəcəm. Aldı çıkırlar hızlılar. Surfing görünürler. Bina da böyle burada. Soyuqda adam çöldənir. Nədirsə çaydır. Belə böyüklükdə çayda adamı qalıqlar ya. Şey demeye çalışıyoruz. Ne suyun üstüne ne zıdı yanıp mava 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 değil mi? Dehşet değil mi?
Nasıl öpsün? Altından çıkmıştı sarsası. Çayın kenarında şeydi. Açıldı, açıldı. Telefiyi de oradan geldi. O yandan düşürdüler bunlar temanı. Ha, düşürdü temanı. Bunlar o yandan düşürdü değil mi? Bunlar o yandan düşürdü, gitti. Orada ne sabah? Neyse. Ve başka objektler. Çayın adını GDL yazar. Voy a cantar esta canción con mucho cariño de mi corazón a la República Dominicana, la casa del merengue y la casa de la bachata. Voy a cantar esta canción con mucho cariño de mi corazón a la República Dominicana, la casa del merengue y la casa de la bachata. La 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 la, la casa del merengue. La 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 la, la casa de la bachata.